Mən Xalıqov Ziya, Bakı şəhəri. 17 növbəli uşaq musiqi məktəbinin klarnet müəllimi. Mən bugün 5-ci sinif üçün İsmət Quliyevin preludiyasını keçəcəm. Həm ifa edəcəm, həm də ki orada olan ştrixlər, piano, forte, diminuendo, crescendo, onların hamısına başa salacağım ki, əsərdə rəngarənglik olsun. Preludiya gedir 3-ə, 4-də 3-ə. Bildiyimiz kimi bütün xanələr 3-ə sayıb ifa edir. Başlayırıq əvvəlcədən. Əziz şagirdlər, deməli, burada olduğu kimi crescendo var. C-dən başlayır, gedir ikinci xaniyə crescendo, sonra gedir diminuendo. Bunların hamısını, ştrixləri eləmək lazımdır ki, əsərdə rəngarəngliyi alınsın. Bir də. Mən bu triyollara baş salmaq istəyirdim, əziz şagirdlərə. Triyollar burada, hər triyol bir və-yə gedir. Çünki bizim xanəmiz 3-ə getdiyi üçün, hər triyol, burada 3 dənə triyol var, hər triyol bir və-yə gedir. Da-ra-ra-ra-ra-ra-ra-ra.